Hörmətli müəllimlər, hörmətli məktəblər, biz sizi salamlayırıq, uşaqlar salamlayır. Aha. Noruz bayramınız mübarək. İndi onlar da açacaqlar, açılır, bax, bilah xan da açılır. Kameraya baxın, kameraya bura, ekrana baxmayın. Bu başqa məktəblərdir, bəli. Mikrofonu açın, zəhmət olmasa, mikrofonunuzu açın. Zəhmət olmasa, mikrofonunuzu açın. Mikrofonunuzu. Səsiniz eşidilsin. Səsiniz eşidilmir. Salam, Məhəmməd xanım, necəsiz? Səsiniz gəlmir, Məhəmməd xanım. Hello, hello. Hello.
Merhaba. Danışma lazım olsun, onu kaldıracağım. Merhaba. Nasılsınız? Bakın, el işlerini koydular. Bizim de alıştığımız gibi. Satma istirəm. Bəs süründə peşmançılıq eləmində oynamayın uşaqlarla da. Eşidirsiniz, Günay xanım. Mən də etdiyi. Bir səs getdim. Necə şey bağlandı? Ya şey, adobza gəldi təzə. Sizin kəsin yükləsin. Biz ne işlememiz? Süper yok da. Yok, burayı tünemde. Biz ne işlememiz? Yok, bizim mikrofon da açıldı. Yakin nasıl setten? Duvardan ses. Var mı? Yok, bir girip alın. Onların da ses işlememiz. Disconnect my microphone. Mən də səmənin təzir oxuşurduğu üçün gələn aldım. Səmənin də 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 səmənin
Bakın, mikrofonu bağlayın. Benim sesim gelir size. Başınızı tərpədin ki, gəlir səsim. Başınızı tərpədin, səsim var. Aha. Aynur xanım, mikrofonu bağlayın. Aynur xanım, mikrofonu bağlayın. Mən hamınızı salamlayıram. Hamınızı salamlayıram. Bayramınızı təbrik edirik biz sizin. Və indi biz Bakı Avropa Liseyinin 2-ci A2 sinifi sizə demək öz mahnısını oxuyacaq. Xahiş edirəm digər müəllimlər öz demək yalnız öz çıxışları olarkən mikrofonu açsınlar. Digər halda mikrofon açılmasın. Aynura xanım, mikrofonunuzu bağlayın zəhmət olmasa. Sədaqət xanım da qoşuldu. Sədaqət xanım, mikrofonu bağlayın. Mikrofonunuzu bağlayın. Mən bir daha hamınızı salamlayıram. Mikrofonu bağlayın. Xahiş edirəm. Mikrofonu bağlayın. Aynura Rəşidə bağlayın. Bağlayın. Okay. İndi bizim məktəbin uşaqları öz mahnılarını oxuyacaqlar və ondan sonra bir-bir hamıya söz veriləcək və hərə öz mahnısını oxuyacaq inşallah ya öz çıxışını edəcək. Amma bir məktəb çıxış edərkən digər məktəblər kameralar, mikrofonlarını bağlamalıdırlar. Kamera açıqdır, amma mikrofon bağlı olmalıdır. Screenshot götürə bilərsiniz, video çəkə bilərsiniz, amma mikrofonunuz bağlı olmalıdır. Çox xahiş edirəm, çünki bu zaman səs qarışır və heç nə eşidilmir. İndi Bakı Avropa Liseyinin şagirdləri öz mahnılarını oxuyacaqlar. Hamı qulaq asmağa dəvət edirik. Thank you.
hamı yerinə gedir. Sədaqət xanım, buyurun sizə söz veririk, çıxış eləyin. İndi isə söz Elnarə xanıma verilir. Elnarə xanım, əgər çıxışınız varsa, edə bilərsiniz. Nara xanım, səsiniz eşidilmir. Səsiniz eşidilmir. Əgər problem varsa, biz Gülay xanıma deyirik. Sözü Gülay xanıma verirəm. Hamımızın bayramımızı təbrik edirəm. Neçə belə illərə.
Novruz bayramınız mübarək. Mən deyim. May this holiday bring you happy moments, joy, prosperity. Jokes and laugh party. Novruz holiday. May every day of New Year glory, new year and happiness for you. Happy Novruz holiday. Happy for you and your family. I wish you to be healthy, wealthy and successful in your whole life. Happy Novruz holiday. Hope this Novruz bring lots of love and warmth for you. Happy Novruz. I like Novruz holiday. I am people have wish. People always change the holiday looking. Okay, Mama. I pray for you and your family's happiness and well-being. May you all have an amazing year ahead. How are you, Novruz? I wish you the best for you and your family. Happy Novruz holiday. I wish every family and every citizens of Azerbaijan mood and good. Happy Novruz holiday. Happy Novruz holiday. Happy Novruz. Leyla Karan'dan buyurun. Bir akşam telefonunuza bu şeyde bile Leyla Hanım'a bir Now I will give a word to my students. They want to congratulate you. Yes, students. From the bottom of my heart, wish each of you a spring more, a healthy, good health, and a happy Novruz holiday. Let Novruz holiday bring each of you peace of mind, happiness, well-being, and a successful life many years. Dear friends, happy Novruz holiday, happy spring to you. This whole day, I wish you all the best. May there be no hunger in the world, and may there be peace in the earth. I wish every household, every family, and every citizen of Azerbaijan a holiday, mood, and joy. Happy Novruz holiday. Okay.
Okay. Elnara Hanım, are you ready? If you are ready, you can open your microphone. Elnara Hanım. Please. But we don't hear you. We don't hear you. Okay, if you have got some problems, your microphone is open, but there is no any voice. I don't hear you. I think there are other participants don't hear you too. Okay, Aynura Reshidova, please open your microphone. Aynura Hanım, zahmet olmasa öz mikrofonunuzu açın da, Aynura Hanım, öz mikrofonunuzu açın, biz görürüz sizi, şanlar ellerinde, bak görürsünüz şiniyatlar, semeniler, girde biz görürüz sizin bütün çıkışınızı, ama mikrofonunuzu açsaydınız yaxşı olardı. Elnara Hanım, siz eşidirsiniz de yəqin, səsiniz çox aşağıdır, heç nə eşidilmir. Thank you.
Aynura Hanım, Aynura Hanım mikrofonu açın yukarıdan, xahiş edirəm. Aynura Hanım mikrofonu açın kameramızda. Aynura Hanım səsini eşitmirəm. Bakı Avropa Liseyinin şagirdləri demək ingilis dilində və Azərbaycan dilində çıxış hazırlayıblar. Daha ikinci sinifdir ki, bunlar demək səməni layihəsində iştirak edirlər. Həm ikinci siniflər, həm də altıncı siniflər bir yerdə iştirak edirlər. İkinci siniflər getdilər, indi altıncı siniflər kiçik çıxış edəcəklər. Buyurun. First of all, hello, my name is Samir. I'm one of the pupils in the 6A2 class. I congratulate you, I congratulate you, Mr. Nowruz Holiday. Happy Nowruz. And now I want to talk to you a little bit about this. It's one of the most popular symbols of Nowruz Holiday. It is made of wheat. And it's not very easy to grow it, it's a hard work, but it makes, in conclusion, it looks very beautiful, as you see. Yeah. And Basi Samani is always placed in the center of the Honcha. And people say that your holiday and life will be as good and beautiful as your Honcha is. Thank you very much. Thank you very much, please. Hi everybody, my name is Mehmet Ali Abuzer. I wish you a happy Nowruz. Thank you, Mehmet Abuzer. Please, Leyla. Mesela biraz şey demek istedim, bahar. Tamamladık bir gülü, açıldı Nowruz bağlarda kuşları, nergiz bənövşe bitti. Geldi bahar bayramı, şenlik etti elhamı. Güneş öptüğü çemeni, evde koyduğu femeni. Karşıladık Nowruz'u, şamlar sarı. Geldi bahar bayramı, şenlik etti elhamı. Thank you. İngilizce, İngilizce uşağlar Nowruz mahnısı okuyacaklar. Yakına gelebilirsin, gel. Gel yakından. Ancak oturmak lazımdı. Stolu kömeğiyle gel. Yakınlaşın abi. Yakınlaşın. Yeah.
dünyada. Elden ağır işin açtı, gözler yokluk yapıyor. Bir dünyanın bitti, İstəyirsə mikrofonu aça bilər, biz əlavə çıxışlara da yer verə bilərik. Nalan xanımın sözü varsa, buyura bilər. Novruz bayramınızı ürəkdən təbrik edirəm. Neçə illərə çıxasınız, ailənizlə bir yerdə, hər zaman belə məktəblər bir yerdə olaq, bir çox belə tədbirlərdə iştirak edək. Bir dəfə də ürəkdən sizin Novruz bayramınızı təbrik edirəm. Bayramınızı təbrik edirəm, neçə belə illərə. Həmişə belə mehriban olaq, küsürlər həmişə bu bayramda barışsın. Hər dəfə belə layihələrdə hamımız iştirak, fəal iştirak edək. Bayramınızı bir dəfə də təbrik edirəm. Mən də sizin, hamınızın, burada olan bütün müəllimələrin, şagirdlərin, başda siz olmaqla Novruz bayramınızı təbrik edirəm. Uzun ömürdən sağlıq arzulayıram. Sizlərinizin həmişə ruhu bərəkətli olsun. Bayramınız mübarək olsun. Öpürəm hamını. Hamının şagirdlərimizi, bütün Azərbaycanı, Türkiyəni təbrik edirik. Bütün müəllimlərə, hamımıza can sağlığı arzulayırıq. Xoş günlər, ruzu bəxtlər, əmin amanlıq. Türk qardaşlarımızla həmişə can bir qəlb ola, həmişə dostluğa. Sevirik sizi, burada əlimizi qısadırıq və sizə Novruz bayramınız mübarək, bahar bayramınız. Lənkərana, Şirvana, Ardaşa, Türkiyəyə, hamınıza təbrik göndəririk, öpürük sizi, çox sağ olun qoşulduğunuza görə. Uşaqlar əliyin, geliyinə. Sadəqət xanım, çox sağ olun. Leyla xanım, sizi də təbrik edirik. Nana xanım, təbrik edirik. Nana xanım, buyurun, siz təbrik edirik. Buyurun, Nana xanım. Buyurun, eşidirik sizi.
İnşallah ki layihəniz uğurlu olar. İnşallah ki biz layihəmizi uğurla başa vurarıq. Çox şadır ki səmənilər hamı cücərdir. Və bu davam edəcək, cücətmədən sonra bizim müəyyən tədqiqat işimiz olacaq. İnşallah onu işləməlidirlər. Çox şadır, sədaqət müəllimlərindən görəm səmənini. İnşallah səmənləri cücərəndə çox şad edirlər. Hamısı 2-ci sinifdən 6-cı sinifə cəhəm. Bütün uşaqlar çox sevinirdilər, səmənlər cücərdikcə, böyüdikcə, onları ölçürdülər, baxırdılar. Çox biz də şadır buna görə, müəllim kimi müəyyən bir nailiyyət əldə etmişsə, buna görə şadır. Elnara xanım, səs çıxmır, ya problem var, ya demək, yəqin ki, mikrofonunuz aktiv deyil, mən buna baxıram, mikrofonunuz aktiv deyil. Səmənləri görürəm, Gülah xanım, görürək edə səməniniz var. Çox gözəl, verin mənə səmənləri göstərin. Buyurun. Buyurun, səmənlərimizi göstəririk. Gəlin yanıma, hamı yanıma gəlin. Mən hesab edirəm ki, biz artıq bitirə bilərik görüşümüzü. Hamınıza təşəkkür edirəm qoşulduğunuza görə. Hamınıza bayramda xoş arzular arzulayırım. Sağ olun, görüşümüz artıq başa çatır. Təşəkkür edirik sizə. Qoşulduğunuza görə çox şadır. Öpün, uğurlu. Hamı bir yerdə.